Salam əzvalidinlər, bugün səhifə 87 və 88-də olan tapşırıqları izah edəcəm. Bugün biz keçəcəyik sıralama anlayışını. Artıq biz 10 dairəsində ədədlər keçərkən sıralama anlayışı tanış olmuşuq. Məsələn, azalan sıra, artan sıra artıq uşaqlara tanışdı. Məsələn, azalan sıra necə idi? Biz ən çoxdan aza doğru gəlirdik və yaxud ki, artan sıra ən azdan arta-arta gedirdik. Yəni, sıralama müxtəlif cür ola bilər. Biz əvvəlcə gəlin, yəni gördüyümüz təsvir üzrə sıralama anlayışını müzakirə edək, daha sonra isə kitabın bizdən tələb elədiyini yerinə yetirərik. Məsələn, biz burada kitablar görürük. Artıq biz 20 dairəsində ədədləri keçdiyimizə görə düşünürəm ki, burada 20 dənə kitab var. Bəli. Burada 20 dənə kitab var. Uşaq diqqətlə baxdıq zaman görəcək ki, burada ümumilikdə 20 kitab var. Çünki ən böyük ədəd burada 20-dir. Məsələn, uşaqlara deyə bilərik ki, bu kitabları artan sırayla düz. Necə eləyəcək bu zaman? Uşaq artan sırayla düzürsə, deməli, birdən başlayacaq. 1, 2, 3, 4, 5... 6, 7, 8, 9, 10, 11 və beləliklə 20-yə qədər uşaq artan sırayla gələcək. Və yaxud da ki, biz kitabları azalan sırayla düzsək, yəni kitabların nömrəsinə uyğun olaraq. Azalan sıra deyilsə, deməli biz ən çoxu götürəcəyik ki, 20-dir. Və 20 neyəcək? Azala-azala gələcək. 19, 18, 17, bu isə nə olur? Azalan sıra. Çünki azalır. Biz bu kitabları müxtəlif əlamətlərinə görə sıralaya bilərik. Məsələn, azalan sırasına görə, artma sırasına görə, daha sonra kitabların cildinin rənginə görə və yaxud da ki, kitabların qalınlığına görə biz bunları və yaxud da ki, kitabların mövzularına görə biz bu kitabları sıralaya bilərik. Sıralama dediyim kimi əsasən aiddir artma, azalmaya. İndi isə gəlin biz kitabın bizdən tələb elədiyi tapşırıqları yerinə yetirək. Rəfdə 20 cildlik kitab var. Bəli, 20 dənə cildlik kitab var. Kitablar rəfdə ardıcıl yığılmayıb. Bəli, əgər ardıcıl yığılsaydı, bu zaman birdən başlayacaqlar. 1, 2, 3, 4, 5 və yaxud da ki, müxtəlif şəkildə əgər nömrələnirsə, 20-dən geriyə doğru yığa bilərdilər. İndi gəlin, kitabları rəfə necə yığardınız? Əziz uşaqlar, siz kitabları rəfə yığarkən, onların nəyinə fikir verərdiniz? Baxın, bu kitablara aiddir sözüm. Məsələn, artma sırasına görə yığardınız mı? Azalan sırasına görə mi yığardınız? Yoxsa rənglərinə görə? Məsələn, düşünün ki, bu yaşılla, bu yaşılı birinci qoyduq. Daha sonra bənövşəyi ilə bənövşəyini yan-yana qoyduq. Daha sonra isə qırmızıları qoyduq. Sizcə, hansı ilə, hansı sıra anlayışı ilə düşsək, vitrin daha səliqəli görünər? Bəli, əlbəttə ki, mən düşünürəm ki, çox uşaq artan sıra ilə düzər, o uşaqlar üçün daha rahat olur. 1, 2, 3, 4, 5, 6 və bu şəkildə 20-yə qədər kitabları azdan çoxa doğru, yəni ki, artan sıra ilə düzəcəklər. Ən solda hansı kitab olacaq? Bəli, əgər biz burada kitabları artan sıra ilə düzsək, solda, axı biz saymağa başlayanda buradan başlayacaq. Solda hansı kitab olacaq? Hansı nömrəli? Bir nömrəli kitab olacaq. Ən solda deyir, hansı kitab olacaq? Düşünək ki, biz bunu artan sırayla düzmüşüksə, deməli, ən solda bir nömrəli kitab olacaq. Ən sağda hansı kitab olacaq? Bəli, əgər mən azdan çoxa doğru artan sırayla düzürəmsə, deməli, ən sonda hansı kitab qoyacaq? 20 nömrəli kitabı qoyacaq. Deməli, ən sağda isə 20 nömrəli kitab olacaq. İndi isə ədəd oxu üzərində sıralanmanı göstərək. Mən düşünürəm ki, ədəd oxu üzərində sıralama artıq uşaqlara tanışdı. Ədəd oxu sıralanmış ədədləri göstərir. Bəli, görsünüz, 0-dan 20-yə qədər ədədlər artan sırayla düzülür və biz də bilirik ki, ədəd oxunda ədədlər artan sırayla düzülür. 0-dan başlayaraq irəliyə doğru gedir. Və biz burada öyrənəcəyik ən sağ, ən sol. Daha doğrusu, mən deyərkən səhifələri göstərdim. Ən sol və ən sağda.
ədəd oxunda hər ədəd özündən əvvəlki ədədlərdən böyükdür. Məsələn, deyək ki, burada hansı ədəd göstərilib? 4 ədəd göstərilib. Nə deyir? Özündən əvvəlki ədəd hansıdır? 3-dür. Özündən əvvəlki ədəd solda yerləşirmi? Bəli, solda yerləşir. Deməli, hər ədəd özündən əvvəlki, özündən yəni soldakı ədəddən və yaxud da ki, ədədlərdən böyük olur. Hər ədəd özündən sonrakı ədədlərdən isə kiçik olur. 4 isə 5-dən, 6-dan, 7-dən, 19-dan, 20-dən nədir? Kiçikdir. Bir daha təkrar edirəm. Hər ədəd özündən əvvəlki ədədlərdən böyük, yəni özündən soldakı ədədlərdən. Özündən sağdakı ədədlərdən isə nə olur? Kiçik olur. 17, 4 və 12 ədədlərinin ən kiçiyi 4, ən böyüyü isə 12-dir, 17-dir. Mən bunu silim. Bu ədədlər artan sıra ilə, yəni kiçikdən böyüyə doğru belə düzdür. Bəli, düşünək ki, bizə qarışıq şəkildə verilib nə? 17, 4, 12. Və biz bunları necə düzməliyik? Kiçikdən böyüyə doğru və yaxud da ki, artan sıra ilə. Artan sıra deyirsə, deməli, biz azdan başlayacaq, pillə-pillə yuxarıya doğru, ən böyüyə doğru gedəcək. Deməli, artan sırayı düzürəmsə, 4, 4 artda oldu 12, 12 də artda oldu 17. Əgər biz bu ədədləri azalan sıra ilə düzsək, o zaman nəyə edəcək? Birinci, ən böyük ədədi yazacaq. Sondan isə ən kiçik ədədi yazırıq. Çünki nə deyir? Azalan sıra. Deməli, ən çox olmalıdır ki, o azala-azala aşağı düşsün. Deməli, azalan sıra ilə birinci burada ən böyük ədədimiz hansıdır? 17. 17 azalıb nə olub? 12. 12 azalıb nə olub? 4. Görürüz, bu isə 17 azala-azala 4-ə doğru gəlib, çatıb. Bəli, biz burada bələdçidə buraxılmış ədədləri müəyyən edib yazacaq. Nümunə veriblər, 11-12 verilibsə, deməli mən 11-dən soldakı ədədi qeyd edəcəm. 11-dən solda hansı ədəd yerləşir? 10 yerləşir. 12-13-14 17 ilə 19 arasındakı ədəd hansıdır? 18. 17-dən böyükdür. 18, 19-dan isə kiçikdir. Niyə? Çünki hər bir ədəd özündən əvvəlki ədəddən, yəni soldakı ədəddən böyük olur. Hər bir ədəd özündən sağdakı ədəddən isə kiçik olur. Deməli, 18 özündən sağdakı ədəd olan 19-dan kiçikdir. Burada isə buraxılmış ədədləri düşünürəm ki, uşaqlar özləri tapa bilər. İndi isə səhifə 88 olan tapşırıqları yerinə yetirək. Bizə deyir ki, ədədləri söyləyin. Və burada açar sözlər verilib. Artıq mən düşünürəm ki, açar sözləri əvvəlki mövzuda dedim. Sonrakı, əvvəlki, arasındakı, ən böyük, ən kiçik. Deməli, bizim açar sözlərimizdir və tapşırıqları həll eləyərkən biz bu açar sözlərdən istifadə edəcəyik. Deməli, 11-dən sonrakı ədəd neçədir? Bəli, biz 11-dən sonrakı ədəd deyərkən neyini edirik? Sayırıq, artan sayılı. 11-dən sonra, baxın, mən bura 11 yazmışamsa, əvvəl sol tərəfdir, sonra isə sağ tərəfdir. Deməli, 11-dən sonrakı ədəd neçə olacaq? 12. Əgər bunu müəllim yazmağa veribsə, siz bunu ədəd oxu çəkməklə yaza bilərsiniz. 11 ədəd oxu çəkirsiniz, yazırsınız əvvəlcə A, əgər dəftərə müəllim yazmağa veribsə. A yazırsınız, bir dənə ədəd oxu çəkəcəksiniz. Əlbəttə ki, mən burada ədəd oxunu əyri çəkdim. Bir ədəd oxu çəkirsiniz və həmin ədəd oxunun üzərində 11-i qeyd edirsiniz və 11-dən sonrakı ədədi isə ədəd oxu üzərində qeyd edirsiniz.
18-dən əvvəlki ədədi tapın. Yenə də, əgər əvvəlki ədəd deyirsə, deməli 18-i yazırıq əvvəl. Yəni, soldakı ədədi tapırıq. 18-dən əvvəl sayarkən biz nə deyirik? 17. Əvvəl 17, sonra 18. İndi isə C-ni izah edeyim. C-ni də həmsinə ədəd oxu üzərində göstərə bilərsiniz. Ədəd oxu çəkirsiniz və 14 və 16 ədədləri arasındakı ədəd hansıdır? 14-dən sonra 16-ya çatana kimi hansı ədəd deyirik? 14, 15, 16. Deməli, 14 ilə 16 ədədləri arasında mən hansı ədəd dedim? 15. Mən burada 17 deyə bilərəmmi? Əlbəttə ki, xeyr. Çünki 14-dən 16 arasında 15 ədədi yerləşir. 13, 11, 15 ədədlərini belə sıralamaq olar. Necə sıralayacaq? Artan sıra ilə və ya azalan sıra ilə. Mən düşünürəm ki, bu çox asandır. Deməli, gəlin biz burada, yəni 13, 11, 15 ədədlərində ən böyüyü və ən kiçiyi tapaq. Ən böyüyü hansıdır? Dadovskən ən kiçikdən başlayaq. Ən kiçiyi 11-dir. Ən böyüyü isə 15-dir. Və deməli, ortadakı ədədimiz də olacaq 13. İndi bizə deyir, artan sırayla düzün. Artan sırayla düzürüksə, deməli, nəyə niyəcəyik? Ən kiçikdən başlayacaq. Deməli, 11, 13, 15. Bunu uşaqlara daha yaxşı mənimsəməsi üçün əzvalıyla bir ədəd oxu çəkin və yaxud ki, uşaqlar özləri çəksinlər A4 vərəqində, böyük albom vərəqində həmin ədədləri göstərsinlər. Görəcəklər ki, birinci 11 gəlir, yəni artarda gedir və yaxud da deyək, 11 şarı varsa artıb neçə olub? 13 olub, biraz da artıb 15 olub. Deməli, nə olub? Artan sıra ilə düzülüb. Və yaxud da ki, xatkeşdən istifadə edə bilərlər ədəd oxu əvəzində. Deməli, artan sıra ilə düzərkən neyini edirik? Solda ən kiçik ədəd yazdı. Görürsünüz, bu 11-i solda yazdım. Bax, bura soldu. Onun sağında isə, baxın, bu 11-dir. 11-in sağı, bax, bu ədədlərdir. Sağında isə qalan ədədlərdən ən kiçiyi yazılır. Mən 11-i yazdım və 13-dən 15 qaldı. Bu qalan 2 ədəddən hansı kiçikdir? 13 kiçikdir. Deməli, 11-dən sonra 13-ü yazıram. Sonda isə qalan ədədimiz hansıdır? 15-dir, 15 yazıram. Və biz artıq artan sıranı anlamış olduq. 11, 13, 15. Azalan sıra. Azalan sıra nədir? Yəni, məsəl üçün, deyək ki, sənin 15 şarın var idi. İkisi partladı, qaldı 13-ü. 13 dənə idi, ikisi partladı, qaldı 11-i. Neyinə də azaldı? Azalan sıra, bax, bu deməkdir. Azalan sırada neyini yirik? Solda, baxın, solda ən böyük ədədi yazırıq. Çünki axı azalacaq. Sağda isə qalan 2 ədəddən ən böyük yazır. Qalan ədədlərimiz hansıydı? 13-dən 11. Deməli, qalan ədədlərin ən böyüyü olan 13-ü yazıram, sonda isə qalan ədəd 11-i yazıram. Və nə oldu bu? Azalan sıra oldu 15, 15 çarpartda da oldu 13, 13 də azaldı, oldu 11. Deməli, baxın elə burada da qeyd eləyiblər, heç ona bayaqdan fikir vermirdim. Lap yaxşı, uşaqlar da elə yenidən təkrar kimi baxa bilərlər. Tapşırıq 2. Ədədləri sıralayın. Ən kiçik və ən böyük ədədləri müəyyənləşdirin. Gəlin, bax, əgər müəllim bunu dəftərə yazmağa veribsə, əzvaldinlər, yazacaq. Əgər birinci artan sıraya deyirsə, yazırsınız artan, məsəl üçün, yazırsınız artan. Və azalan. Və əzvaldinə, burada A yazın ki, A variantı. Biləsiniz ki, bu artan və azalan hələ ki, A variantındakı tapşırıq aydı. Hə, yox, indi diqqətlə baxdım. Burada tapşırıq necədir? A variantında olan
rəqəm ədədləri artan sıra ilə düzəcəyik. B variantında olan tapşırıq ədədləri isə azalan sıra ilə düzəcəyik. Bəli. Bu daha asan, necə deyim, daha asan deyərkən, yəni uşaqları çətinliyə salmadan daha tez yazmağa kömək edəcək. Bəli, yazırıq artan sıra. Heç yazmağa da ehtiyac yoxdur. Çünki onsuz da biz bilirik ki, A variantında artan sıra ilə yazacağıq. Mən bayaqdan yazdım, sildim, yazdım, sildim. Alındıra bilmədim. Aha. Deməli 11, 10, 13. Əgər mən bu ədədləri artan sıra ilə düzsəm, necə yazacağım? Biz nə dedik? Dedik ki, artan sıra necə olur? Azdan çoxa doğru gedir. Burada ən az hansıdır? Sonra, ondan sonra deyək sən 10 şarın var idi. Artıb. Neçə ola bilər? 11. Çünki artan sayla gedirik. Və artıb olur 13. Sonra digərlərə baxın. Biz sizlə 3 ədədin artma azalmasını öyrəndik. Lakin 4 ədəddə verilibsə, onun artma azalması da elə 3 ədədin artma azalması kimidir. Gəlin, bax, artan sıra deyəcək, deməli, yenə biz ən azdan başlayacaq ki, artı-artı gedək. 6, 6 artıb nə ola bilər? Əgər 9 varsa, 6 artıb 10 ola bilər birbaşa. Əlbəttə ki, xeyr. Deməli, 6 artıb 9 olub. 9 artıb 10 olub. Biz ancaq bizə burada verilən ədədləri yazmalıyıq. Bəzən uşaqlar götürürlər, burada məsəl üçün bizə bunları artan sırayla verilibsə, uşaq götürür, yazır 6, 7, 8, 9, 10, 11, xeyr, elə deyil. Bizə hansı ədədləri verilibsə, biz ancaq həmin ədədlərin artan sırasını yazırıq. Məsələn, 6 artıb olub 9, 9 artıb olub 10, 10 da artıb olub 17. Və azalan sırada yazacaq B və azalan sırayla yazacaq. Azalan sıra nə idi? Əminəm ki, həz var, deyil. Azalan artan deməkdən, yəni sözünü eşitməkdən siz də yoruldunuz. Deməli, artan, üzr istəyirəm, azalan sıra deyərkən, yəni çoxdan aza doğru gəlirik. Gəlin, baxaq, burada ən çox hansıdır? Sizcə 3, 7, 15 deyə bilərik? Xeyr, biz burada artan, ay, ay artan deyirəm, azalan sıra ilə yazacaq. Deməli, ən böyük ədədimizi yazırıq solda və ondan sağda yazırıq. Ondan sağda yazırıq qalan ədədlərdən ən böyük olan 7-ni və daha sonra 3-ü. Deməli, nə dedik? Azaltdıq. 15, 7, 3. Görürsə, azala-azala gəldi. 15 şarın var idi. Partlamışdı, 7-si qalmışdı. Partladı, 3-ü qaldı. İndi isə 4 ədəd olan azalan sıranı düzəldək. Yenə də ən böyükdən başlayırıq. 20, 18, 15 və 5. Bu da oldu bizim nəyimiz? Azalan sıramız. İndi isə məsələ 3-ə baxaq. Aynur, özür dilərim, Anar, Aynur və Elxan oyun oynadılar. Anar 9, Aynur 11 xal topladı. Deməli, Anar 9-unu toplayıb, Aynur 11 xal toplayıb. Elxan Anardan çox toplayıb. Aynurdan isə az toplayıb. Deyir, Elxan neçə xal toplayıb? Yəni, Elxanın xalı neçədir? Gəlin, əvvəlcə biz bir ədəd oxu çəkək. Biz burada ədəd oxu çəkdiyimiz zaman, əzval deyilər, bir ədəd oxu çəkirik. Dəftərimizdə də, yəni, mən burada kitabda çəkdim. Deməli, Anarın topladığı xal 9-dur. Baxın, yazıram bura. Anar. Bura isə yazıram 11 və bu isə kimin xalıdır? Ay
Nur. Yəni, bu məsələyə şərt qurmağa ehtiyac yoxdur. Elə bunu ədəd oxu üzərində uşaq göstərə bilsə, bu deməkdir ki, uşaq artıq bunu mənimsəyib. Deməli, Anar 9 toplayıb, Aynur isə 11 xal. Və Elxan Anardan çoxdur, Aynurdan azdır. Anardan çox olan, Aynurdan az olan ədəd hansıdır? 9 ilə 11-in arasında 10 yerləşirsə, deməli, 10 9-dan böyükdür, 11-dən isə kiçikdir. Deməli, Elxan neçə bal toplayıb, neçə xal toplayıb? Elxan 10 xal toplayıb. İndi isə tapşırıq 4-ə baxaq. Yenə deyir ki, Səbinə 5, Lalə isə 15 nömrəli evdə yaşayır. Bəli, Səbinənin evin nömrəsi 5-dir, Lalənin evin nömrəsi isə 15-dir. Samirgilin evinin nömrəsi 13-dür. Ədəd oxundan istifadə etməklə tapın. Samirgilin evi neçə nömrəli evə daha yaxındır? Hə, bu çox maraqlıdır. Deməli, biz düşünək ki, düşünməyə elə görürük ki, Səbinə burada yaşayır. Baxın, bu 5 nömrəli evdə. Əgər qələm yazsa, göstərəcəm. Səbinə, baxın, bu 5 nömrəli evdə yaşayır. Lalə isə 15 nömrəli evdə yaşayır. Gəlin, biz burada Samirgilin evini də tapıb qeyd edək. Neçə nömrələri? 13, 10, 11, 12 və burada gəlirəm. 10, 3-ü qeyd edirəm ki, bu da Samirgilin evinin nömrəsi. Uşaqlar, sizcə Samirgilin 13 nömrəli evi Səbinənin evinə yaxındır, yoxsa Lalənin? Bəli, əlbəttə ki, Lalənin evinə daha yaxındır. Məsələn, mən 13-dən 15-ə getmək üçün nə edəcəm? 14, 15. 2 addım gedəcəm. Lakin 13-dən 5-ə qayıtmaq üçün gələn qayda 12, 11, 10, 9, 8, 7, 6, 5. Görün, nə qədər geri qayıdıram? Deməli, Samirgilin 13 nömrəli evi Laləgilin 15 nömrəli evinə daha yaxındır. Diqqətinizə görə təşəkkür edirəm.